Kanalımıza müraciət edən Bərdə rayon sakini Rüfət Qarayev bildirir ki, o 10 iyul 2021-ci il tarixdə öz avtomaşını ilə hərəkətdə olarkən qəzaya düşüb. Vətəndaş əlavə edir ki, qəza ilə bağlı ekspertiza rəyi düzgün verilməyib və işə düzgün baxılmayıb. O, hazırda yeriyə bilmədiyini qeyd edərək, kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyev və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edir. Vətəndaş məsələnin diqqətə alınmasını və düzgün araşdırılmasını xahiş edir. Mənim şikayətim bununla bağlıdır ki, avtoyol nəqliyyat hadisələri düzgün rəy qoymaması ilə əlaqədar Bakı Şəhər Baş Prokuroru Kamran Əliyev, Daxili İşlər Naziri Vilayət Eyvazovadır. Telefon nömrəm 050 885 2000-dır. Qəza törənən vaxt 10 iyul 2021-ci il tarixində Bərdə rayon Qaradəmsi kəndindən Bərdə rayon şəhər istiqamətinə gedərkən baş vermişdir. Bizim avto nəqliyyat hadisələrinin əlimizdə müşahidə kameraları olduğu halda və qəza anından qaçılmamağı ilə bağlı Bərdə rayon İstintaq Şöbəsi Mətin müəllim bizim işimizə qeyri-obyektiv baxmışdır. Və qarşı tərəf, mənə zərər vuran qarşı tərəfin iddialarına görə hətta biz Bakı şəhər, biz prokurorluğa və yaxud hərbi prokurorluğa görüb baxım eləmək hallarını söylədiyi halda məndə belə bir şübhə yaranır ki, onlar bu istintaq işini rüşvət yolu ilə həll ediblər. Mənim də şikayətim ondan bağlıdır ki, bizim istintaq işləri ekspertizan rəyi bundan ibarətdir ki, mən qəzadan yayınar bilərmişəm, yaymamışam. Halbuki qəza ana video kameraları qarşısında görsənir ki, mən bu qəzadan heç bir halda yayına bilmədim. Heç bir yayına bilmirdim. Buyurun, bu da qəza anı. Vazirin 106 markalı maşın mənim avtomobilimdir. Ağ 07 qarşı tərəfin avtomobilidir. Buyurun, bax gördüyünüz halda qəza anba-an müşahidə kameralarına düşmüşdür. Qarşı tərəf sizlə maraqlanıb mı? Xeyr, qarşı tərəfin əvvəllər Rüfət, siz heç narahat olmayın dediyi halda aqsaqqallar gəlib bizə müraciət elək ki, siz heç nədən narahat olmayın, hər şey yaxşı olacaq. Amma sonradan nə tip xərclərimi, nə maddi ziyanı, nə mülkü sizlə maraqlanan olmayıb heç biri. Bugünkü gündə də mənim müraciətim yenə deyirəm Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuroru Zakir Kamran Əliyevədir ki, xahiş edirəm onlardan mənim bu işimi alsınlar, Baş Prokurorluqda və Daxili İşlər Nazirliyində araşdırılsın. Yəni Nazirliyi araşdırsın. Bəli. Bərdə rayon polis bölməsi bu işə qeyri-obyektiv baxıbdır. Bunu da mən yenə deyirəm, xahiş edirəm Vilayət müəllim. Və hal-hazırda siz yataq xəstəsisiniz. Bəli, gördüyünüz kimi 6 ay ərzində mən dayanmadan, hərəkət etmədən bax bu vəziyyətdəyim. Və ailəlisiniz? Bəli, ailəliyəm. Zəhmət olmasa örtün üstünüzü. Ailəliyəm. Və evə içərək gətirəniniz də yoxdur? Heç bir halda, 6 ayda işçizəm, xərclərimi də qardaş, bacı... Yaxına qohumlar? Bəli, yaxın qohumlar tərəfindən ödənilir. Hadisəni törədən təqsirkar da sizdən maraqlanmayıb? Bəli, İlkin İsmailov. Və həmin adam da hərbiçidir? Bəli, həmin adam da hərbiçidir. İlkin İsmailov qəzanı törədən şəxsdir. Heç bir dəfə də olsun zəng eləməyib, bir dəfə də olsun maraqlanmayıb. Siz maraqlanmışsınızmı həmin gün o işdə olmalı idi, yoxsa iş vaxtı eləyib? Maraqlanmışıq. Həmin günü o işdən məzuniyyət kağızını alıb evə gələrkən hadisə baş vermişdir. Bizim də gördüyünüz kimi vəziyyətimiz, durumumuz bu vəziyyətdədir. Bəs maşını kim aparıb onun üçün qoymuş ora? Maşını da bizim xəbərimiz olmadan, Bərdə rayon istintaq Mətin Qəmbərov bizim icazəmiz olmadan belə, mənə xəbərdarlıq etmədən belə mənim kağızımı qarşı tərəfin atasına verərək maşının hər ikisini aparıb qapılarına qoymuşlar. Lakin bundan mənim heç bir xəbərim yoxdur. Hələ maşın sizə verilməyib. Bəli, maşını da bizə verilməyib. Maşınınızı da verilər o bir adama. Maşını da istintaqçı Mətin Qəmbərov
maşını da verildi İsmailov ilçinə. Aha. Bizim də vəziyyətimiz, durumumuz göz qabandadır, video kameralar, hər şey göz qabandadır. Lakin biz bu işə təkrar ekspertiza, yəni deyirəm, Baş Prokurorluğa və Daxili İşlər Nazirliyi bu işi yenidən araşdırılsın, bu işə yeni rəy versin. Bizim bu qəza ilə bağlı heç bir günahımız olmadan, bütün sənədlərim qaydasında olarkən, hətta kəmərimi vurarkən, sürət həddim saatda 60 km olduğu halda mən saatda 40-50 km getdiyim halda ekspertiza rəyi saatda 70 km yazıqdı. Biz istəyirik ki, işimizi dəqiq və ekspertiza doğru düzgün rəy versin və bizə dəymiş maddi tip xərcləri ödəsinlər, mənəvi xərclərimizi ödəsinlər. Biz bunları tələb edirik. Bizə istəyirik ki, işimizə şəffaf və qeyri-obyektiv. Bir daha xatırladım. Adfamiliyanız nə idi? Qarayev Rüfət Əbülfətoğlu, Bərdə rayonunun Qarayüsüblü kəndi. Telefon nömrəniz? 050-885-2000 mənim mobil nömrəmdir. Təkrarla daxil işləyəm. Bizim maşınıza sərnişin olub mu sizdən başqa? Bəli, bəli. Bizim maşınımızda kənd sakini Hacıyev Tanrıverdi Ramazanoğlu maşında qəza nəticəsində vəfat etdi. Dünyasını dəyişdi. Bəli, dünyasını dəyişdi. Lakin ölümü, maşında ölüm olduğu halda, mənim hər iki qılçam, mənim bədən xəsarətləri aldığım halda İşə saxtakarlıq edirlər, işə saxta baxırlar. Qeyri-obyektiv baxırlar. Qeyri-obyektiv baxırlar. Mənim də xahişim Daxili İşlər Naziri və Baş Prokurorluğadır ki, bu işi alsınlar, bu işi özü ekspertiza rəyi versinlər və işə düzgün və doğru qiymət versinlər. Mənim xahişim bir dənə bu. Bir daha xatırladırıq, Bərdə rayonu Qarayüsüblü kəndindən Qarayev Rüfət. Təxminən 6 ay öncə avtomobillə, öz şəxsi avtomobillə qarşı tərəfdən gələrək, qarşı tərəf onun yoluna keçərək onunla qarşı-qarşıya toqquşmuş və qəza nəticəsində gördüyünüz kimi Rüfət 6 aydır yataq xəstəsi, maşında olan sərnişini isə dünyasını dəyişmişdir. Rüfət bəyin iddialarına görə hala bu günə qədər qarşı tərəf həbs olunmayıb, qarşı tərəfin yaxınlarından heç kəs sizinlə maraqlanmayıb və sizin şikayətiniz odur ki, Bərdə rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi Mətin Qəmbərov adlı şəxs sizin işinizə qeyri-obyektiv baxaraq bu günə qədər sizlə maraqlanmamışdır. Və təşəkkür edirəm, əziz və dəyərli dostlar, sizdən də hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Bir daha sağ olun. Çox sağ olun.